Tedbir Müşahidə Şurasının 19 iyul 2023-cü il tarixi müvafiq qərarı ilə bağlı icraçı direktorun müvafiq əmrinə əsasən təcili və təxirəsalınmaz tibbi yardım stansiyası publiki hüquqlu şəxs Bakı şəhər təcili və təxirəsalınmaz tibbi yardım stansiyası publiki hüquqlu şəxs təcili yardım avtobazası publiki hüquqlu şəxsin və eyni zamanda təbibin tabeliyində olan digər tibb müəssisələrinin təcili və təxirəsalınmaz tibbi yardım stansiyalarının ştat vahidlərinin ləğv olunaraq mərhələli şəkildə yeni yaradılan Respublika təcili tibbi və təxirəsalınmaz yardım mərkəzi publik hüquqi şəxsə birləşdirilməsi prosesinə başlanılıb. Hazırda proses davam etdirilir. Xatırladaq ki, Respublika təcili tibbi və təxirəsalınmaz yardım mərkəzinin yaradılmasından məqsəd xidmət keyfiyyətinin beynəlxalq səviyyəyə yüksəldilməsi, təcili və təxirəsalınmaz tibbi yardım xidməti göstərən əməkdaşların bilik və bacarıqlarının eyni dərəcədə artırılması, vahid standartlar əsasında iş prinsipinin, eləcə də təcili və təxirəsalınmaz tibbi yardım xidmətinin vahid pəncərə sistemi şəklində qurulmasıdır.